Salam. Təhsilimizdə məni uzun zamandır narahat edən bir məsələ haqqında istəyirəm bu gün danışım. Bu mövzu haqqında mən uzun vaxtlardır yazıram. Facebook'da yazmışam müxtəlif vaxtlarda. Yəni, hardasa 2-3 ildir məni narahat edir bu mövzu. Bu mövzuya başlamazdan əvvəl bir yaxın bir neçə gündə olmuş bir hadisəni istəyirəm ki, qısaca olaraq danışım. Yine evvelceden qeyd edeyim ki, yani burada söhbət şəxslərdən getmir. Məni narahat edən məsələ ümumiyyətlə təkcə fizika demeye, fizika, kimya və biologiyaya təhsildə sanki ögey münasibətin bəslənilməsi məni narahat edir. Yani hadisə nədən ibarətdir? Demək, məktəbimizin bir şagirdi. Sapıtmıramsa 10 ya da 11. sinif şagirdi. Nizami'nin şiirini əzbər dediği üçün Respublika səviyyəsində birinci yerə çıxıb mı, səhv etmirəmsə ikinci yerə, bir də səhv etmirəmsə. Bunu direktor gəldi, mənim öz rəhbərliyə elədiyim sinifdə dərsim idi. Gəldi və bu qızın qalib gəlməsini elə böyük təntənə ilə, elə böyük təriflərlə bildirdi və öz diqqətinizə çatdırım ki, mənim sinifimdə, yəni nə mənada mənim sinifimdə bu uşaqlar sistem uşaqlardır. Yəni mən onlarla keçəndə sistemlə məşğul oluram. Özüm, yəni ki, siyasətdə yoxdur sistem, amma özüm könüllü məşğul olurdum. Bu uşaqlar Ukraynada beynəlxalq yarışmalarda, beynəlxalq gənc istedadların festivalında texniki yaradıcılıq üzrə, yəni sistem üzrə beynəlxalq diplomlar kazanan uşaqlardır. Yəni mənim öz sinifimdən gedir söhbət. Təbii ki, başqa siniflərdə də var belə uşaqlarım. Yəni dərs edim başqa siniflərdə. Sonra eTwinning-də iştirak edən uşaqlardır. Yəni onlar eTwinning-də layihələrdə, sistem layihələrində iştirak edən uşaqlardır. Türkiyə müəllimləri ilə birlikdə fəaliyyətlərimizdə. Yəni belə bir uşaqların qarşısında gəlib hər hansı bir şairin yazdığı şeiri dediyinə görə birinci yeri alan bir şagirdi tərifləmək nə dərəcədə doğrudur, o biraz mənə çatmadı. Bu dedikcə mən dedim ki, bəs mənim uşağı tərifləyirdi ki, yəni baxın görün uşağı bizim şagirdimiz necə nailiyyət əldə edib. Mən də qayıtdım ki, mənim də bu uşaqlarım, bunun arasında Ukraynada beynəlxalq diplom olan uşaqlar var, texniki yaradıcılıq üzrə. Eşitmədi elə bil. Elə bil ki, yəni ki, açıqda elə bil burada öz inkarlığa. İkinci dəfə yenə onu tərifləyəndə yenə ikinci dəfə dedim ki, mənim də uşaqlarımın arasında var. Yenə də əhəmiyyət vermədi. Üçüncü dəfə artıq sanki elə bir qışqırdım da bərkdən sinifin içərisində və uşaqlar barmaqla göstərib adını dedim ki, filankəs. Bəs yer tutublar, beynəlxalq diplom qazanıblar, texniki yaradıcılıq üzrə. Bəs eTwinning-də iştirak edirlər, Türkiyəli müəllimlərlə iştirak edirik. Və ondan sonra qayıtdı belə-belə sakitcə ki, hə, sənin də uşaqlarında var belə. Yəni ki, orada əslində bir, necə deyim, direktoruna mənim aramda olan bir münasibət deyil bu, yəni bu söhbət deyil. Bu elə ki, məktəb rəhbərliyinin fizika fənninə verdiyi qiymət kimi mən bunu qiymətləndirdim. Əslində bunun daha yuxarıdan da gəldiyini mən düşünürəm. Yəni, Respublika səviyyəsində baxaq, fizika fənninə nə dərəcədə önəm verilir, nə dərəcədə qiymət verilir. Yəni, fizika saatları kəsilib, yəni söhbət, xatırladım ki, puldan getmir. Sadəcə olaraq fizika dərsinə görə deyil, biz 45 dəqiqəni sanki qaça-qaça danışırıq dərsdə. Çatdırma mümkün deyil. Üstəlik dərsliklər çətinləşdirilib. Elə çətinləşdirilib ki, yəni o mövzuya biz bəlkə 2 paraqraf, 2 saat ayıra bilərik. Yəni həddindən artıq, yəni əlavə şeylər daha çoxdur kitabda. Yəni əsas mövzunun canı qalıb qıraqda. Kənar, yəni lazımsız şeylər çox salınıb kitaba. Hətta bəzən elə şeylər olur ki, kitabın içərisində salınmır, amma sonra sualda onu salır. Bəzən olur ki, kitaba salınır, amma elə, necə deyim, elə şeylər sanki məsələn dipozya mövzusunda elə bir maddənin adını yazıb ki, ora kimyəvi maddədir. Mən özüm tələffüz eləyə bilmədim 10 sinifdə, həqiqətən çətin bir şeydir. Özdə ki, çox uzun bir sözdür, yəni Azərbaycan sözündən də uzun bir sözdür.
16-cı sinif uşağı necə tələffüz edir? Üstəlik, gündəlik həyatımıza rast gəlmədiyimiz bir maddə. Deyək ki, o maddəni götür, kartopu kəz, onun üzərinə sürd, o başlayacaq çeyni rəngi olmağa. Bütün bunlara nə ehtiyac var diffuziya dərsində? Yaz bir cümlə ora ki, səhər duranda anamın sənə üçün elədiyi şirin çay diffuziyadır. Rəsim dərsində sulu boyan, şotkanı, yəni kisli suda yuyursan, suyun rənglənməsi diffuziyadır. Səhər gələndə, işə gedəndə, vadinin üstünə ətir vuranda, o ətir diffuziyadır. Qutardı, getdi, yəni o kimyəvi maddəni, uşağın görmədiyi adını kitabə eşitdiyi maddənin kitaba yazmanın nə mənası var? Yəni, mən niyə görə maddənin haqqında əlavə vaxt ayırmalıyam, o maddə haqqında danışmalıyam? Yəni, ona görə də fizikanın belə çətinləşdirilməsi və saatların azaldılması həqiqətən bunu ögey bir münasibət kimi mən qiymətləndirirəm fizika fənninə qarşı. Digər bir haqsızlıq da, yəni elə qaydaq o şiir müsabiqəsinə. Yəni o hansısa bir şairin, hər hansı istər dahi şair olsun, istər də günümüzün şairlərindən olsun, hər hansı bir şairin yazdığı şeiri əzbərləyib danışmaq. Yəni, buradan mən o müsabiqəni təşkil edənlərə sualı yönləndirəm. Hər hansı bir şairin yazdığı şeiri əzbərləyib danışma bir şagird üçün nə dərəcədə naliyyətdir? Yəni, ümumiyyətlə bu naliyyətdirmi? Yəni, o uşaq neynə durdu, əzbərlədi, danışdı. Yəni, buna görə bir yarışma təşkil eləmək nə dərəcədə doğrudur? Yarışma təşkil edirsinizsə, yəni, bunu biz ad olsun ki, biz yarışma təşkil edirik, yəni gözdən pərdə açmaq üçün. Yəni, o yarışmada uşaq şeir dedi, əzbərlədi Nizamidən, Nəsimidən, Füzulidən danışdı, qutardı, getdi. O yarışmanın davamlılığı nə oldu? Yəni, uşağın həyatında nə kimi rolu olacaq o şeir deməyini? Heç nə rolu olmayacaq, gedəcək ya texniki fakültələrə, ya iqtisadçı olacaq, ya mühəndis olacaq, ya həkim olacaq, ya hərbçi olacaq, qutardı, getdi, o şeir, dediyi şeir elə orada qaldı. Yəni, bir davamlılığı yoxdur axı bunu. Yəni, nə mənası var onu keçirmək? Yox, əgər ədəbiyyatla bağlı yarışma keçirmək istəyirsiniz, zəhmət olmasa, bu belə qoyun da formatı. Ki, ən yaxşı fəlsəfi mənası olan, məsələn, əruz vəznində ən yaxşı fəlsəfi mənası olan şeir yazanlar. Yəni, gənclər arasında, şagirdlər arasında keçirdin. Və gələcəyin Hüseyin Cavidlərini seçin də. Hüseyin Cavidlərini seçin və onları təhkim edin indiki məşhur şairlərə. Onlar qoy, onlarla işləsinlər. Yəni, şeir müsabiqəsi keçirdirsə, belə keçirdin. Və yaxud bir-iki ədəbiyyat vasitəsilə, şeir və yaxud romanlar vasitəsilə tarixi hadisələri də necə deyim, əbədləşdirmək mümkündür. Yəni, məsələn, Qarabağın tarixi haqqında bir dənə qəşən şeir. Uşaq özü yazsın, götürüb kimlərsə götürməsin. Özü elab iki kuplet yazsın, amma özü yazsın. Bir dənə hansısa bir tarixi, məsələn 44 günlük müharibə haqqında bir dənə qəşən şiir yazan uşaq. Yəni, əgər bunu ədəbiyyatı təbliğ eləmək istəyirsinizsə, bunu eləyə bilərsiniz. Məsələn, gələcəyin Bəxtiyar Vahabzadəsini seçək. Keçirdək yarışı onların arasında seçək, o uşaq özü yazsın, gətirsin, 3 saat vaxt verir, otursun, yazsın. Və yaxud hər hansı bir şairə nəzirə yazsın. Oturaq, 3 saat verir, otursun, bir dənə şairə, sevdiyi bir şairə nəzirə yazsın. Yəni, əgər keçirmək, həqiqətən keçirmək istəyirsə, belə keçir, təşkil eləmək olar bunu. Yoxsa ki, yəni, həqiqətən mənə çatmır bir fizika müəllimi olaraq ki, bir yazıçının, bir şairin şeirini əzbərləyib danışmaqla uşaq nə qazanır, nə naliyyət qazanır? Yəni, bunu niyə görə təşkil olunur? Yəni, təşkil eləyəndə də bunun bir davamlılığı olmalıdır, nəticəsi olmalıdır. Digər tərəfdən də, fizikanı qoyub, kimyanı qoyub, biologiyanı qoyub, ədəbiyyata yer vermək nə dərəcədə doğrudur bugünkü Azərbaycan üçün. Yəni, 44 günlük müharibədə şahidi olduğu da, biz oranı o torpaqları şeir deyə almadıq, şeir yaza-yaza almadıq. O torpaqları döyüşə-döyüşə aldıq və əskərlərə təlimlər keçirdim. Sıra gün bir xüsusi təyinatlı əskərlərdən birinin çıxışına qulaq asdım danışan videosuna. Deyir, orada təxliyə olunan yaralılardan, deyir, mənə deyir, yaralandım, təxliyə elədilər. Həkim deyir, mənim sarğılarıma baxıb, deyir ki, bunu kim qoyub sənə üçün? Yəni, elə bir ki, həkim qoyub bu sarğıları. Yəni, onlar, o sarğını qoymaq nədir? Biologiyadır.
Yəni orada şeir deyə-deyə o qanı durdurmurlar. Orada biologiya bilgiləri lazımdır. Orada fizika bilgiləri lazımdır o silahdan qaçıb gizlənmək üçün, yəni qərpələrdən gizlənmək üçün, o mərmini atmaq üçün, nə bilim, gülləni atmaq üçün fizika lazımdır, kimya lazımdır, riyaziyyat lazımdır. Savaş müddətində bizə informatika lazım oldu, biz informasiya savaşındaydı. Tarixi bilmək lazımdır. Yoxsa ədəbiyyatdan şiir yazmaq, şiir əzbərləmək bugün bizim nəyimizə lazımdır? Yəni bugünkü Azərbaycanın nəyinə lazımdır bu şiir? Yəni həqiqətən də mənim üçün necə deyim, mənim üçün narahat edici bir məqamdır ki, yəni niyə görə biz bizə lazım olan fənləri bir kənara qoymuşuq, lazım olmayan elə belə artıq yer tutan fənlərə üstünlük veririk. Həqiqətən mənim üçün ədəbiyyat yer tutan fəndir. Yəni əslində ədəbiyyatı yer tutan fən halına gətirilib. Yəni istər belə götürək də açıq danışa nazirlik səviyyəsindən gəlir ilaf aşağı müəllimlər səviyyəsinə. Məsələn, ədəbiyyat müəllimlərinə desək ki, 100 dənəsini yığsaq, desək ki, filan şairin bir, nə bilim, hər hansı bir şeirinə bir dənə nəzirə yazın. Bir kupletin yaza bilərlərmi? Yəni, ədəbiyyatçılar da onlar nəsə özlərindən bədahətən nəsə deyə bilərlər. Çünki onlar ömrü boyu şeirin içindədirlər. İstər-istəməz olmaz ki, onlarda bir nəsə təbii olmasın. Çox az bir hissəsi eləyə bilər, çox az faiz, arada bir 10% bütün müəllimlər 10% eləyə bilər, eləyə bilməz. Yəni, burada əslində ədəbiyyat gəlir çıxır fizikaya, yəni fizikada ədəbiyyat. Ədəbiyyat nədir? Söz ehtiyatıdır, ədəbiyyat fikrivi çatdırmaqdır, ədəbiyyat fikrivi ifadə eləməkdir, ədəbiyyat düşüncə tərzidir. Yəni, bütün bunlar da insanın, yəni fizikana əlaqələndirir. Ağ işığın tərkibində 7 rəng var, amma biz rəng cisimləri müxtəlif rəngdə görürük. Çünki, məsələn, qırmızı bir cismə baxıramsa, o 7 rəngdə hansı rənglərdir? Qırmızı, narıncı, sarı, yaşıl ortada, mavi, göy, bənövşəyi. Və bu 7 rəngin içərisində 6-sını udur. Bir dənə qırmızını udmur. Yəni, onun üzərinə çəkilən kraskanın molekulyar quruluşu elədir ki, qırmızı rəng keçmir onun içərisində. Və onu qaytarır dala. Biz onu qırmızı rəngdə görürük. Yəni, məsələn, insanın reaksiyasına baxıb, onun nəyə reaksiya verdiyinə və necə reaksiya verdiyinə baxıb, onun daxili aləmini müəyyən edə bilirik. Yəni, hansı hadisəyə reaksiya verir və necə reaksiya verir. Məsələn, görürsünüz, cəmiyyətdə bir hadisə baş verir, hər kəs müxtəlif tərəfdarlar da olur, əleyhdarlar da olur, neytral fikirlər də olur və hətta tərəfdarların arasında da qruplaşma olur ki, yəni hərəsi bir cəhətə görə müdafiə edir həmin hadisəni və yaxud əleyhdarların da arasında hərəsi bir cəhətə görə yəni etiraz edir. Bu da hansı onların o insanın mənəvi sındırma əmsalından asılıdır. Ruhunun sındırma əmsalına, yəni orada hansı belə deyək də hadisə, hansı belə bu cür deyək də hansı işığı biz qaytarırıqsa, yəni onu görür də cisim. Yəni məsələn qırmızı cisim qırmızı işığı qaytarır ki, onu hansı qırmızı görür. Yaşıl cisim ona görə yaşıl görür ki, o bir dənə altın rəngin, 7 rəngin altısını udur, yaşılı qaytarır. Yəni bizdə də nəyə reaksiya veririksə, bizim daxili aləmimiz onu göstərir. Yəni ədəbiyyat budur. Fikirlərimiz, düşüncələrimiz, düşüncə müxtəlifliyi və fikrimizi sözlə ifadə eləmək. Adam var ki, tez-tez münaqişə ilə rastlaşır, amma əslində ürəyi çox təmiz insandır. Nəyə görə? Məsələn, mənim şagirdlərimin arasında varmış uşaqlar. Fikrini tam ifadə eləyə bilmir. Qısa cümlələrdən istifadə eləyir və tam çatdırmır fikrini. O da münaqişə yaradır. Yəni, əslində yaxşı niyyətlə deyir, amma fikrini qısa dediyinə görə, həmişə, məsələn, mənim özümdə də bəzən bu başıma gəlir, fikrimi qısa dediyimə görə, yəni əslində bir cümlə ilə çox şey ifadə edirəm. Amma bəzən görürük ki, insanlar daha açıq istəyir ki, 10 cümlə ilə yazasan ki, onlar hər şeyi daha aydın desin, görsün ki, sən nə deməksən. Yəni, bəzən insanların bəzi hissəsi sətir altına oxuya bilmir, ancaq sətirləri oxuyur. Yəni, bu da onların həm mənəvi sindirmə əhsalına asılıdır. Yəni ki, deməyim odur ki, bu ədəbiyyat elə gəlir fizikaya çıxır. Yəni, fizikanı onu açmaq mümkündür ki, ədəbiyyat nə olan şeydir? Ədəbiyyat fikrivi çatdırmaqdır. Amma ədəbiyyatı belə təqdim eləmirlər axı məktəbdə. Ədəbiyyatı şeir əzbərləmək kimi təqdim edirlər.
Yəni onlara necə deyim, fikrin çatdırmaq azadlığı, yəni fikri ifadə eləmək, söz bazası yığmaq, düşüncəsini ifadə eləmək. Ədəbiyyat bu cür təqdim olunmur, ancaq hekayələr öyrədilir, romanlar öyrədilir, əsərlər öyrədilir, şeirlər əzbərlətdirilir və salam. Yəni ona görə də bu artıq lazımsız fən kimi. Əgər ədəbiyyata keçilərsə, normal əsl ədəbiyyat kimi keçilsin və o cür təqdim olunsun, şeir müsabiqəsidirsə, deyirsən ki, iki kuplətdən ibarət, heca vəzində və yaxud əruz vəzində gözəl fəlsəfi mənası olan bir şeir. Müsabiqə yazsın, gətirsin uşaq, özü yazsın. Otursun, necə o rəssamlar qabiliyyət imtihanında oturur, orada müsiblər heyətinin qarşısında çəkir şəkildə. Onlar da elə otursun, orada müsiblər heyətinin qarşısında yazsınlar. Yəni, belə ədəbiyyatı bu cür eləmək olar. Yoxsa ki, bizə lazım olan fənləri qoymuşuq qırağa, bizə lazım olmayan şeir demək. Yəni, biz şeir deməklə hara gedirik? Bax, biz Azərbaycan, şeir deməklə hara gedirik? Yəni, bəlkə də ədəbiyyat müəllimlərinin xətrinə deyəcək, mən bu deyirəm. Amma həqiqi reallıq budur. Yəni, bir ölkəni şeir deməklə inkişaf elətdirmək olmaz. Bir ölkəni inkişaf elətdirən 3 dənə, 4 dənə fən var. Hansılardır? Fizikadır, kimyadır, biologiyadır. Bu üçü qardaşdır. Riyaziyyatdır, informatikadır, tarixdir və s. Riyaziyyat işdə, yəni riyaziyyat məntiqdir. Riyaziyyatdır, fizikadır, kimyadır, biologiyadır. Bunlardır, informatika, biz 21-ci əsrdə yaşayırıq, informasiya əsrində yaşayırıq, informasiya müharibəsi aparan bir ölkəyik. Tarixdə ki, öz keçmişimizi bilməliyik ki, gələcək nəsilimizə, öz tariximizi ötürək. Yəni, bu fənlərin artırılması lazımdır. Yoxsa şeir deməklə biz heç yerə getmirik. Yəni, illər, əsrlər boyu, ancaq bu Sabirin rəhmətliyin şeiri var. Biz ancaq aşiq, ancaq quru-boş söhbətə. Ancaq boş-boş şeirlər, nə bilim, boş-boş uşaqlara şeir əzbərlədək. Bununla biz hara gedirik? İndi mənim əsas bu videonu çəkməyimdə, mən nə vaxt yazıram yazılarımda bunu, amma özüm artıq bu son bu şeirlə bağlı, müsabiqə ilə bağlı mənim, necə deyim, narahat elədi. Artıq fikirləşim ki, video çəkim ki, bunu bəlkə danışıqla olanda bəlkə səsim harasa çatar. Demək, fizika saatları artırılsa, məsələn, həyat bilgisi dərsidir. Bu nəyə lazımdır? Nəyə və kimə lazımdır? Bax, həyat bilgisi. Bir fəsil kimyadan götürülüb orada. Nə bilim, üzvü, qeyri-üzvü maddələr. Bir fəsil fizikadan götürülüb. Bir fəsil, nə bilim, biologiyadan, biri tarix hissəsindən götürülüb. Orada nə bilim, idarəçiliyi, dövlət idarəçiliyi, nə bilim, şeylər var orada. Bir dənə də dinlə bağlı olan hissə var ki, o da ki, belədir də, ancaq orada nə yazılıb? Neçə dənə səmavi din var? Hansılardır? Peyğəmbəri kitabı qutardı. Bir də qeyri-səmavi dinlərdən 1-3-4 dənəsi böyük, ən çox geniş yayılmışdır. Qutardı, getdi. Bir də yol hərəkəti qaydaları. Bu dindir, nə bilim, yol hərəkəti qaydalarını bu ibtidai sinifdən bunlar salınsın. İbtidai sinifdən məlumatı olsun ki, dinlə olan şeydir. Yol hərəkəti qaydalarını təbii ki, uşaq yaşdan bilməlidirlər. Qalan bu həyat bilgisidir, rəsim dərsidir, rəsim olmalıdır. Keçən dəfəki videomda demişdim, rəsim olmalıdır uşağın öz marağına görə, musiqi olmalıdır öz marağına görə. Bu saatlar verilsin hər həsə 1 saat kimyaya, 1 saat biologiyaya, 1 saat fizikaya, 1 saat əlavə informatikaya, informatika niyə 1 saat, 2 saat olsun, 3 saat. Yəni, bütün bunları zamanın nəbzinə uyğun qurmaq lazımdır, dərsləri zamanın nəbzinə uyğun qurmaq lazımdır. Yəni, bugünkü Azərbaycana nə lazımdır? Onu biz analiz edə bilmirik bəlkə də. Bilirik bəlkə də canımızı əziyyətə vermək istəmirik. Məsələn, o şeir müsabiqəsinə var ki, gəlib yanacaq qarşımda Nizamin şeirini deyəcək. Mən də qoyacam Nizamin kitabın qabağıma. Baxacam, mən düz deyir, qutardı. Sertifikat verəcəm, çıxıb gedəcək. Amma orada nə mən əziyyət çəkdim, nə uşaq əziyyət çəkdi. Baş sındırmadı, gəldi əzbərlədi, danışdı, çıxdı, getdi. Bundan Azərbaycan xalqı nə xeyir götürdü? Bax, 10 ilin statistikasını araşdırsınlar elə nazirlikdə. Şeir müsabiqəsində qalib gələn uşaqların son nöqtəsi. Hardadır onlar indi? Şeirlə məşğuldular mı? Hərəsi gedib öz ixtisasının dalıca. Heç bir ədəbiyyatına maraqlanmır. Bir dənə də şeirdə deyir, çıxı gedir. Yəni, ona görə də düşünürəm ki,
Yəni artıq zamanın tələbinə uyğun olan fənləri, yəni ölkənin iqtisadiyyatını dirçəldən fənləri dedim mən. Riyaziyyatdır, kimyadır, fizikadır, biologiyadır. Yəni hərb sənayesini inkişaf elətdirən fənlər. Hərbdən hücumdan qoruyan fənlər bunlardır. Yoxsa qalanlar hamısı boş şeylərdir. Qalan dərslər hamısı boş şeylərdir. Yəni məndən digər müəllimlər inciməsin. Həqiqətən götürəndə, yəni mənim düz dediyimi 44 günlük müharibədə baxacaqlar ki, yəni əskərlərimizə orada nə lazım idi? Ölkəmizə nə lazım oldu? İnformatika və tarix. İnformasiya müharibəsində informatika və tarix lazımdır. Cəbhə meydanında isə riyaziyyat, kimya, fizika, biologiya lazımdır. Və salam. Qalan dərslərin sonrakı, yəni növbəti 5-ci, 6-cı mərhələli dərslər bunlar. Belə, mən sözlərim bu qədər. İnşallah ki, məndən inciməzlər.